Abşeron sakininə tanışını yumruqla vuraraq öldürüb və sonra onun meyitini basdırıb. Bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Məlumatda qeyd olunur ki, aprelin 27-sində Abşeron rayonları arasında 1984-cü il təvəllüdü Zaur Seyfullayevin ölümü barədə məlumat daxil olub. Bildirildi ki, məlumat əsasında Abşeron rayon prokurorluğu və Rayon polis idarəsinin əməkdaşları tərəfindən isti izlər əsasında beşəkarlıqla icra olunan təxirəsalınmaz istindaq əməliyyat tədbirləri nəticəsində 2002-ci il təvəllüdü Sərxan Əliyevin Abşeron rayonunun Məmmədli kəndə ərazisində yerləşən fərdi yaşayış evlərinin birində tanışı Zaur Seyfullayevlə spirtli içki qəbul etdikdən sonra aralarında yaranmış mübahisə zamanı sonuncuya yumruqla zərbə vurması nəticəsində onun yıxılaraq Aldığı xəsarətdən ölməsi və bundan sonra zərər çəkmiş şəxsin meyitini basdırmasına əsaslı şübhələr müəyyən edilib. Sərxan Əliyev polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib və prokurorluğun qərarı əsasında şübhəli şəxs qismində tutulub. Həmçinin Sərxan Əliyevin ilkin ifadəsi əsasında Zaur Seyfullayevin meyitinin basdırıldığı yer müəyyən olunaraq prokuror-kriminalist və ekspertin iştirakı ilə çıxarılıb İş üzürə zəruri ekspertizalar təyin olunmaqla istindaq əməliyyat tədbirləri davam etdirilir. Faktla bağlı Abşeran rayon prokurorluğunda cinayət məsələsinin 126.3-cü, yəni qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərərcəymiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb istində qabarlar.